Şəkərdən də əvvəl süfrədən çıxarılmalı olan ömrü azaldan yeməyin adı açıqlanıb. Sağlamlığı qorumaq və gənc qalmaq istəyən insanlar uzun ömrün ən sadə yolunu, sağlam həyat tərzini unudaraq, bahalı və sınaqdan keçirilməmiş vasitələrə pul xərcləyir. Gastroenteroloq Dilara Lebedevanın sözlərinə görə, ömrü uzadan və ya qısaldan həyat tərzidir. Bədəndə sağlamlığı müəyyən edən müsbət dəyişikliklərin əsasını qidalanma və psixoloji rahatlıq təşkil edir. Həkimin fikrincə, pəhriz insan orqanizminə lazım olan hər şeyi həddindən artıq yükləmədən qəbul etməkdir. Həmçinin Lebedeva əlavə edib ki, bu gün hər kəs şəkərdən qorxur. O, təbii şirinyatlara, enerji mənbələrinə, vitamin məhsulları və protein təmin edən qidalara diqqət yetirərək, işlənmiş karbohidratları istisna etməyin vacib olduğunu deyib. Biz təmiz kərə yağını qida rasionumuzda işlətməliyik. Bu həyat tərzi iltihabı azaltmağa və maddələr mübadiləsini yaxşılaşdırmağa kömək edir, deyə mütəxəssis izah edib. Gastroenteroloq bədənə zərər vermədən gündə 50 qramdan çox şəkər yeyə biləcəyini də deyib.